Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu günlər sizə WhatsApp kanalımızda paylaşılan kilid ekranını başa salacağım. Deməli, temalar proqramına giririk. Axtarış bölməsinə daxil oluruq. Axtarış bölməsində Android 6 xət 14 yazırıq. 14 yazıldıqdan sonra birinci tema var. Birinci temaya daxil oluruq. Birinci temaya daxil olduqdan sonra bunu yükləyirik. Yüklədikdən sonra sol altda özəlləşdir bölməsi var. Buna toxunaraq sadəcə kilid ekranı seçib tətbiq edə basırıq. Ondan sonra geri çıxış edirik. Geri çıxış etdikdən sonra sağ altda profil şəkli var. Buna klik edirik. Temanı kişiselləşdirək giririk. Buradan kilid ekran stili var. Birinci bölmə. Buna klik edirik. Buna klik etdikdən sonra kişiselləşdir aşağıda düyməsi var. Ona klik edirik, daxil oluruq. Və buna daxil olduqdan sonra burada ayarlar necə etmişəmsə elə etməlisiniz. Ən birincisi ekran yavaş yanmasını istəyirsinizsə bunu aktiv eləməlisiniz. Sonra kilid ekranın şəklini dəyişmək üçün ikinci bölmə var. Buna klik edib qaleridən şəkil seçə bilərsiniz və s. Burada da bir çox funksiyaları var. Deməli, həmin bütün ayarları etdikdən sonra saatın rəngini necə dəyişə bilərsiniz? Sol yuxarıda düymə var, onu klik edirik. Ağ rəng etmək istəyirsinizsə bunu bu edirsiniz. Ağ rəng olur, qara rəng istəsəniz bunları sıfır edir. Təbii ki, rəngdən rəngi dəyişir, başqa bir rəng də edə bilərsiniz. Məsəl üçün belə bir rəng, belə bir rəng və s. RGB qara. Bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.